Ucar rayon Bərşad kənd kitabxanası 16 saylı filial Abbasov Tural. Həsrətəm cəmalına ey dost, harda qalmışsan? Mən qulunam ey şahım, məni məndən almışsan. Gözlərin şahiddir ki, hüsnün yağıdır mənə. İddiaçı şahid də, hakim də sənsən ey can. Qısqanıram baxmasın, ayna da vurğun sənə. Görməsin cəmalını sevən qəlbi olmayan. Sən müşksən, sirrini səba saxlaya bilməz. Ətrin tutar aləmi, tellərini darasan. Sən keçdiyin yollara qan yaş tökür nizami. Yolun ağ olsun, özün daim xoşbəxt kamiran.